İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Qobustanda dəhşətli yol qəzası olub. Hadisə nəticəsində biri az yaşlı olmaqla 5 nəfər vəfat edib. Qəzada ölən cütlük Bakıya nişan üzüyü almağa gedirmiş. Hadisə Bakı-Şamaxı magistralının Qobustan rayonunun Cəngi qəsəbəsi ərazisindən keçən hissəsində baş verib. Kia markalı minik maşını qəfil idarə etmədən çıxaraq yol kənarına aşıb. Avtomobil təqribən 50 metr məsafədə hissələrə ayrılıb. Hadisə baş verən an avtomobildə olan 6 nəfərdən biri az yaşlı olmaqla 5 nəfər həyatını itirib. Xəsarət alan bir nəfər isə Bakıya kliniki tibbi mərkəzi çatdırılıb. Dünyasını dəyişənlər üçü bir ailənin üzvü 33 yaşlı Məhərrəm Səmədov, 26 yaşlı Şəbnəm Səmədova və az yaşlı övladıdır. Həyatını itirən digər iki nəfər isə nişan mərasiminə hazırlaşan cütlük 23 yaşlı Əmrah Nuriyev, 17 yaşlı Səmayə Talıbovadır. Kliniki tibbi mərkəzə yerləşdirilən dünyasını dəyişən Əmrahın anası, 51 yaşlı Şöylə Nuriyevanın isə bədənində yer dəyişən sınıqlar çox olduğundan travmatologiya institutuna göndərilib. Hazırda vəziyyəti ağırdır və reanimasiyada müalicəsi davam etdirilir. İlkin ehtimala görə hadisə sürücünün sürət həddini aşmasına görə baş verib. Dəqiq səbəb isə aparılan araşdırmalardan sonra məlum olacaq. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Kanal S Xəbər.